Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan Baş Şirvan Kollektorunun İstismarı İdarəsi ölkənin 7 rayonunda ümumilikdə 174.500 hektar torpaq sahəsinə 2397 kilometrdən artıq kollektor drenaj şəbəkəsi vasitəsilə xidmət edir. Bu şəbəkədən 586 kilometri təsərrüfatlar arası, 1555 kilometri təsərrüfat daxili kollektor, o cümlədən 773 kilometr açıq, 781 kilometri isə qapalı şəbəkədir. İdarənin balansında 2911 ədəd qurğu mövcuddur. Hər il olduğu kimi bu il də idarə tərəfindən lildən təmizləmə işləri davam edir. Balansda olan 11 ədəd nasos stansiyasında müxtəlif növ 31 ədəd nasos aqreqatları istifadə edilir ki, həmin aqreqatlarda da təmir işləri aparılıb. Nasosların ümumi məhsuldarlığı 34 kubmetr saniyədir. Nasoslar vasitəsilə qurunt suları Xəzər dənizinə axıdılır. Baş Şirvan Kollektor İstismar İdarəsinin balansında olan maşın mexanizmlər vasitəsilə mütəmadi olaraq kollektor diren şəbəkəsində lildən təmizləmə işləri aparılır. 2026-cı ilin 6 ay ərzində ümumilikdə 220 kilometr məsafədə 496 min kub metr lildən təmizləmə işləri aparılmışdır. Hal-hazırda dayandığımız Kayen kollektoru 26 kilometr uzunluqda olmaqla 1979-cu ildə istismara verilmişdir. Kayen kollektoru Hacıqabul rayonunun 5260 hektar təsərrüfat sahələrinə xidmət göstərir. 2026-cı ilin istismar tədbirlər planına əsasən Kayen kollektorunun 8,9 kilometr hissəsində lildən təmizləmə işləri görülmüş, hal-hazırda işlər davam etdirilir. Bununla yanaşı Ucar, Ağdaş, Göyçay, Sabirabad və Salyan rayonlarında olan kollektor diren şəbəkəsində lildən təmizləmə işləri aparılır. Tərtib olunmuş plan əsasında görülən işlərin nəticəsi olaraq şoranlaşmanın qarşısı alınır və münbitlik artır. Yenidən fermerlərin istifadəsinə verilən torpaqlarda müxtəlif növ bitkilər əkilir. Bu isə məhsuldarlığın artımına səbəb olur. Qeyd eləyək ki, Baş Şirvan Kollektorunun İstismarı İdarəsi Respublikanın Ağdaş, Ucar, Göyçay, Kürdəmir, Sabirabad, Hacıqabul və Salyan rayonlarında kollektor drenaj şəbəkəsinə xidmət edir. Həmin rayonlarda idarə tərəfindən mütəmadi olaraq meliorativ tədbirlər yerinə yetirilir.